Salamlar, vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz çıxıb satışa. Mənzil Xırdalanda Kristal Abşeron yaşayış kompleksində 2 otaqdan ibarət 52 kvadrat metr tam təmirli kredit çeklərlə satılan mənzildir. Gəlin sizə otaqlarla tanış edeyim. Gördüyünüz bura qonaq otağıdır. Mənzil təkrar edirəm, tam təmirlidir və təbii ki qaz kupçası var. Bura isə yataq otağıdır gördüyünüz kimi. Mənzil kredit şərtlərlə satılır. Videonun sonunda şərtlərini qeyd edəcəm. Kanalımızda sizə zövqünüzə uyğun digər videolarımız da var. Təbii ki abunə olub izləyə bilərsiniz. Gördüyünüz bura xoldur. Sizə tam ətraflı çəkib göstərirəm ki sizə rahat olsun. Bura isə qonaq otağıdır. Təkrar göstərirəm. Sizə mətbəxi göstərim. Bura isə mətbəxdir. Mətbəx mebeli qalır çıxarılmır. Mənzilin istilik sistemi isə kombidir. Gördüyünüz kimi mənzil tam təmirlidir. Hörmətli müştərilərimiz, videomuzda kanalımızda sizin zövqünüzə uyğun digər videolarımız da var. Təbii ki abunə olub izləyə bilərsiniz. Gəlin sizə mənzilin kredit şərtlərini deyim. 23.000 ilk ödənişlə ayda 460 manat ödəməklə mənzilə tək şəxsiyyət vəsiqəsi də sahib ola bilərsiniz. Yəni sizə sanitar qovşağını, sanuzol qovşağını göstərim. Burası isə sanitar qovşağıdır, sanuzol qovşağıdır. Aksesuarları tam yığılı vəziyyətdədir. Ümumiyyətlə mənzil gec-yaşa vəziyyətdədir. Hörmətli müştərilərimiz, bu ev haqqında daha ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza abunə olub və aşağıdan çıxan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər. Təşəkkür edirik. Sağ olun.